Bu həftə stand-up Bakuda. Məlumat çıxıb ki, Bill Gates boşanır. Arvadı Bill Gates-i boşuyur. Mən oğlanlığımla fikirləşdim ki, Bill Gates-dən niyə boşanasam? Sizi maraqlı bir axşam gözləyir. Biz nəyə görə arıqlaya bilmirik dostlar? Çünki saat 6-dan sonra yemək olmaz anlayışı var da, bizim evdə onu tətbiq eləmək olmur. Mən 6-dan sonra evə gəlib heç sən yeməyəndə qırğın düşür ki, sən harda yiyib içirsən belə? Səni yedizdirəm. Odur ki, bütün diqqətiniz bizdə olsun. Kətdə bir nənə vardı, gedmişəm kəndə, deyir, o Trump'ın gədəsində gördün mü? Deyirəm, o boyda Trump'ın oğluna gədə deyən adam mənə nə deyər yəni? Avqustun 7-si, saat 23-də, Xəzərdə.